Maruz Baba Gül Bala. Sen hoş geldin, ne dersen yapsan. Tüm güzel bir gündür. Müslüman dünyasının Kurban Bayramı'dır. Tüm Müslümanların Kurban Bayramı'nı tebrik edeceğim. El Bala Mektabı'nın adına Azerbaycanımızı tebrik edeceğim. Bayağı Alaaddin Əminin zəng eləmişdi, eşitdiniz var, bayağı evinin çəkilişində də dedim, Kürdəmirdən. Allah canına sağlıq versin. Həmən Alaaddindir, Kürdəmirlilərdir, dörd il bundan qabaq bizə yazdığı o xoş sözləri indiyənə kimdə yazır? Bütün Kürdəmir cəmatını salamlayıram, Allah canına sağlıq versin. Bütün xalqımızı, bütün evimizi, obamızı, Azərbaycanımızı bayramını təbrik edirəm. Mübarək olsun hamımızın bayramımız. Bəhəmiz bala, ilk temaları bildiyimdə kamera arxasında. Ehtiyac var. Ya Allah, buyur görün. Thank you.
Sağ ol, hadi Bahruz baba, sağ ol. Allah'tan sağ ol. Evet. Ya sen de bu terbi anlamından bu ayda baba küsünün terbi var. Bu da Bahruz'un anlamının terbi. Bari, elim alan mektabı budur. Yani ihtiyaç yoktur. Yani onsuz da biz kıymetimizi önce Allah'ımızdan almışız. İkinci de yaxşı sənətkarlar. Elbala məktəbinə qiymət verənlər Allah canlarına sağlıq versin. Yenə xalqımızın bayramını təbrik edirəm bütün müsəlman dünyasının bu gözəl qurban bayramına baxan hamısını təbrik edirik. Allah can sağlıq versin. Amin. Bütün kəsilən qurbanlar hamısı qəbul olsun. Emir bana dur geliyorum buraya. Geliyorum gel. Geliyorum. Allah hamıya can sağlığı versin. Bütün mağdurlara arzulayardım ki böyle gözüm tanrılar olsun. Böyle gözüm tanrılar hazırlasın. Ama bugün uşaqların çoxu gelmemekti. Yani buradan Ahmet Balan'a səsliyə, Ahmet Balan'ın bayramında təbrik edir. Ahmet Balan gelmemekti bugün. Mənim səbəb verəcəm. Allah bütün tələbələrimizi nə qədər elə bala məktəbinin tələbələri var hamısını bayramını təbrik edirəm. Necə belə bayramlara çıxsınlar. Allah sana sağlıq versin. Elə bala da şey sözün ola. Bayramı. Bayramı balalar bayramı hamı təbrik edir. Allah sana sağlıq versin. Öpürəm. Eldəniz müəllimi yaşayan şehir Gəncə şəhəri iş yerimizdən Yolsulat Mədəniyyət Sarayının qapısı. Xalqının balalarının üzünə çıxdı. Biz həm ki hazırıq, öz böyüklərimizdən öyrənirik və tələbələrlə paylaşırıq. Keçə də bilərsən.